Nüsrət Kəsəmənli, mən sənə sevməyi necə öyrədim? Dəli bir şimşək ol, gözlərimdə çax. Kədərini unut, sevincindən bax. Məndən istədiyin diləyə bir bax. Mən sənə sevməyi necə öyrədim? Könlümü üşüdən külək deyilsən. Mənə mənim qədər uzaq deyilsən. Sən körpə deyilsən, uşaq deyilsən. Mən sənə sevməyi necə öyrədim? Sınıq təbəssümün gülüş deyil ki. Bu görüş mən deyən görüş deyil ki. Məhəbbət bir sığal, öpüş deyil ki. Mən sənə sevməyi necə öyrədim? Dinmirsən, sevgini dilindən tutum. Saçını oxşayım, belindən tutum. Yazı yazmırsan ki, əlindən tutum. Mən sənə sevməyi necə öyrədim? Baxışlar sevinib, göz gülməyibsə, baxışlar sevinib, göz gülməyibsə, ürəyim bir hicran, qəm bilməyibsə, dünyaya səninlə bir gəlməyibsə, mən sənə sevməyi necə öyrədim? Bu gizli sevdada hekayət nədir? Kədərə bükülü səadət nədir? Heç özüm bilmirəm məhəbbət nədir? Mən sənə sevməyi necə öyrədim? Səsləndirdi Yaqub Mustafayev.